Makinaları çıxartın diyor. Ermənistanın faşist rəhbərliyi növbəti hərbi cinayət törədir. Biz bir başa Gəncəyə bağlanırıq. İşgalci Ermənistan ordusunun atmış olduğu füze bir kez daha Gəncəyə hədəf aldı. Bakın bir kişiyi daha çıkartıyorlar, evet. Diğer tarafta da bir kişiye ulaşıldı. Evet, çıkartıldı. Küçücük bir bebek çıktı. Cansız bedenine dokundum. Küçücük. Kan içindeydi. Eli elime değdi. Bu namert ateş nəticəsində soydaşlarımız həlak olub, yaralanıb. Nağına gedirik, ha? Ne qorxuruq da. Ancaq bu namert hərəkətlər Azərbaycan xalqının iradəsini qıra bilməz, sındıra bilməz. Belə biz heç kəs qorxuda bilməz, qardaş. Naburud, biz ondan da pis qızışırıq, əsəbləşirik. Çox. Bu artıq təkdən. Adı sözüm yoxdur. O ermənilərin belini qırsın. Dinç vətəndaşların məqsəd yönlü şəkildə hədəfə alınması insanlığa qarşı cinayətdir. Onlar bu cinayətə görə məsuliyyət daşımalıdırlar və daşıyacaqlar. Hücumdan dərhal sonra düşmənə dağıdıcı zərbələr endirildi. Bu gün də böyük məmnunluq hissi ilə, böyük sevinç hissi ilə növbəti azad edilmiş yaşayış məntəqələrinin adlarını əziz xalqıma çatdırmaq istəyirəm. Füzuli rayonunun Qoç Əhmədli kəndi, Çimən kəndi, Cuvarlı kəndi, Pirəhmədli kəndi, Musa Bəyli kəndi, İşıqlı kəndi, Dədəli kəndi və Füzuli şəhəri. Füzuli şəhəri işğalçılardan azad edilib, Füzuli bizimdir, Qarabağ Azərbaycandır. Cənab Ali Başkomandanın rəhbərliyi altında Füzuli şəhərində Azərbaycanın üç rəngli bayrağı qaldırıldı.